30 il müddətində erməni vəhşiliyinə məruz qalan Füzuli həm də təbii sərvətləri ilə birlikdə dağıdıldı. Lakin Füzuli işğaldan azad edildikdən sonra həyat yenidən bərpa olunur. Füzulidə tikinti quruculuq işləri sürətlə aparılır. O cümlədən Füzuli rayonunun Mirzə Camallı kəndində olan Köndələnçay su anbarında da təmir bərpa işləri nəzərdə tutulub. Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Füzuli suvarma sistemləri idarəsinin baş mühəndisi Atakişi Babayev bildirir ki, aşağı Köndələnçay su anbarı Köndələnçayın çayı üzərində yerləşən anbarlardan ən böyüyü hesab edilir və 9,5 milyon kubmetr su tutumu var. Bəndin uzunluğu 925 metrdir, bəndin hündürlüyü 25 metr təşkil edir. Hal-hazırda ərazi üzrə minalardan təmizləmə işləri tam aparılmışdır. Qiymətləndirmə işləri də başa çatdırılmışdır. Cari ilin sonuna kimi təmir bərpa işləri aparılaraq su anbarının istismara yararlı hala gətirilməsi nəzərdə tutulur. Qeyd edək ki, 1993-cü ildə Füzuli rayonu erməni qəsbkarları tərəfindən işğal ediləndən sonra aşağı Köndələnçay su anbarının Azərbaycan tərəfindən istismarı qeyri-mümkün olub. İşğal zamanı torpaqlarımızda ekoloji terror törədən ermənilər təsərrüfat işlərində suya ciddi ehtiyac olduğu mövsümlərdə suyun qarşısını kəsir. Daşqınlar zamanı yaxud suya ehtiyac olmayan vaxtlarda isə anbarlardan suyu buraxaraq ciddi problemlər yaradırdılar. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.